Eğer infeksiya kaskat effekti almasa, reinfeksiya olmasa, yəqin ki, yaxın 2 aydan sonra infeksiya haqda keçmiş zamanda danışmaq mümkün olacaq. Spesifik müalicə və profilaktik vasitə yoxdur. Vaksin illüziyasına qapılmayın. Vaksin yaradılıb, sənaye istehsalına buraxılana qədər virus canlı aləmi tərk edəcək. Baku WS haber verir ki, tibb elmləri doktoru Profesör Adil Qeybulla belə düşünür. O deyir ki, koronavirusun sürətlə yayılmasının qarşısı alınarsa, 2 ay müddətində tamamen yoxa çıxa bilər. Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasının Transplantologiya Kafedrasının profesoru vaksin olmadığından virustan qorunmaq yolunun ancaq karantin rejiminə ciddi əməl etmədə və şəxsi gigiyenaya riayət etməkdə görür. Adil Qeybulla COVID-19 pandemiyasının dünya düzənini, siyasi və iqtisadi coğrafiyanı dəyişməyə doğru hədəflədiyini düşünür. Bunun arxasında həm də ciddi maraqların dünyadakı göz önündədir. Bu məsələlər bizim iradəmiz xaricindədir. Təəssüf ki, Allah millətimizi qorusun.